1992-ci ilin fevralın 25-dən 26-sına keçən gecə Erməni silahlı qüvvələri tərəfindən xalqımıza qarşı törədilmiş soyqırım xalqımızın unudulmayan və sağalmayan yarasıdır. Hər dəfə Xocalı faciəsində törədilənləri eşitdikcə, o dövrdə çəkilən acı kadrları gördükcə, cinayətkarların layiqli cəzalarını çəkməyini arzulayırdıq. Bəli, 44 günlük vətən müharibəsi Xocalı soyqırımını törədən erməni faşizminə verilmiş ən tutarlı cavab idi. Lakin bu soyqırımda iştirak etmiş şəxslərin fərd olaraq yaxalanıb cəzalarını çəkmələri də hər bir Azərbaycanlının arzusu olub. Şükür ki, 2020-ci ildə onların bir neçəsinin cəzası elə döyüş meydanında, rüsvayçılıqla səncərdən qastıqları vaxt verildi. 5-6-sı Qarabağda döyüşməyə gələrkən avtobusdaca məhv edildi. 1-2-si məğlubiyyət acısını dadaraq, göz yaşları içərisində vaysınaraq cəbərdi və bəziləri də canlı olaraq ərə keçirildi və ya keçirilir. Şuşanı azad etdikdən sonra şəhərdən çıxmağa imkan tapmamış, yaşlı şəxsin qolundan tutub apardıqlarını əks etdirən video kadrlar yayılmışdı. Həmin qoca Azərbaycan dilində əsgərlərə "Mən sizə nə eləmişəm axı" deyir. O videonu sizlərə təqdim edirik. Mən sizə nə eləmişəm axı deyən Tevosyan əslində nə etdiyini çox yaxşı bilirdi. O, 28 il əvvəl 1992-ci ilin fevralında Xocalıda dinc Azərbaycanlıları, qadınları, körpələri qətlə yetirən canilərdən biridir. Sonik Tevosyanın 28 il əvvəl çəkilmiş fotolarda əlində iki ov tüfəngi, damağında sigaret, mülkü paltarda dayanıb, onun qarşısında isə körpəsini qucağına alıb, qarın içərisində oturmuş Azərbaycanlı qadın var. Digər erməni cəllatları isə həmin qadının ərinin yaxasından tutublar. Bəli, Azərbaycan dilini çox yaxşı bilən Tevosyan həmin dövrdə bu dil bacarığından istifadə edərək Azərbaycanlıları yanlış yönləndirərək pusquya salınmasında və qəddarlıqla öldürülməsində yaxından iştirak edib. 2020-ci ildə saxlanılan daha bir cani isə 1969-cu il təvəllüdlü Ludwig Mkrtityandır. O 1999-2020-ci illər ərzində əsir düşən Azərbaycanlılara qarşı işgəncələrdə yaxından iştirak edib. O şaxtalı havada qarın altında əsgərlərə işgəncələrin verilməsi, siqaret kötüklərinin insanların bədənində söndürülməsi, baş kəsmək, mismarlamaq və bir sıra ağlasılmaq işgəncələrin müəllifidir. Hazırda həbsdə olan bu cani də layiqli cəzasını çəkməkdədir. Bundan başqa, keçirilmiş axtarış tədbirləri nəticəsində 29 iyul 2023-cü il tarixdə Xocalı qatillərindən daha biri Vagif Xaçaturyan Beynəlxalq Qırmızı Xaç Komitəsinin vasitəçiliyi ilə müalicə alma qadı altında Ermənistan Respublikasına getmək istəyərkən Dövlət Sərhəd Xidmətinin hərbi qulluqçuları tərəfindən Laçın Sərhəd Keçid məntəqəsində saxlanılmışdır. İstintaqla müəyyən edilmişdir ki, 22 dekabr 1991-ci il tarixdə 1955-ci il təvəllüdlü Xaçaturyan Vagif Çerkezoviç erməni milliyyətindən olan digər şəxslərlə birgə Meşəli kəndində yaşamış Azərbaycanlıları bir milli qrup kimi bütövlükdə məhv etmək məqsədi ilə müxtəlif silahlardan, o cümlədən odlu silah və piyadaların döyüş maşınından istifadə etməklə həmin kəndə silahlı baskın edib, 25 nəfər Azərbaycanlı milliyyətindən olan şəxsi öldürmüş, 14 nəfər şəxsə isə müxtəlif dərəcəli bədən xəsarətləri yetirmiş, 358 nəfər Azərbaycanlını isə beynəlxalq hüquq normaları və Azərbaycan Respublikasının qanunları ilə müəyyən edilmiş əsaslar olmadan qanunu yaşadıkları yerlərdən didərgin salmışdır. Xaçaturyanı cinayət başında göstərən fotoda o əlində silah tutub və güllələnib öldürülmüş Azərbaycanlının üzərinə atılmış örtüyü qaldıraraq öz dırnaqarası qəhrəmanlığını nümayiş etdirir. O yəqin ki, bir zamanlar bu şəkli ona buna göstərərək necə igid bir zinvor olduğunu sübut etmək istəyirdi. İndi Azərbaycanda o şəkli onun özünə göstərərək necə bir alçaq hərbi canı olduğunu sübut edəcəklər. Bəli, Xocalı faciəsini törədənlərin bu cür yaxalanaraq cəzalarını çəkməyə çox gözəl və gürurverici görüntülərdir. Bu sonluğu bütün qatillər yaşayacaq. Necə deyərlər, qisas qiyamətə qalmadı.